İki dost düşünün, qardaş dediğin uşaqdır, neçə ildir bir yerdə siz yaxşı münasibətiniz var. Yediyiniz, içdiyiniz ayrı getmir, bir yerdə klubları qız tutmağa gedirsiniz. Hər gün akşam da evdə PlayStation açıb qambat vurursunuz. Özdəki gecədən səhərə kimi. Gənzini belə keçirən Danny ilə Carol bir müddət sonra başları işə gözə qarışmağa başlayır və qambatın başını buraxıb həyata atılırlar. Hətta Danny evlənib arvad uşağa qarışır. Bugün Danny'nin ad günüdür və uzun müddətdir görüşməyən iki dost bugünkü qonaqlıqda bir araya gəliblər. Və Carol Danny'ə qambatın təzə versiyası hədiyə eləyib, deyir ki, axşam girersen bir iş kom oynayarıq. Qonaqlıq bitir, Danny arvadı yatmağa göndərib, özü də oturur PlayStation'ın qabağına. Bir də baxır ki, Carol buna kombat təklifi göndərib. Qulaqsığını taxıb Carol'la danışır və Carol buna deyir ki, baxa, bu o vaxt oynadığımız kombatlardan deyil. Bura bildiyim virtual dünyadır. Sən bu oyunda öz seçdiyin personajına çevriləcəksən. Dostlar aparatlarını taxıb, döyükçülərini seçib və oyuna girirlər. Danny ayılıb baxır ki, başqa bir adamdır burada. Carol da Roxy adında bu qadın döyüşçünü seçib və hətta oyuncuların özəl gücləri də var. V общем, deyirlər ki, davay başlayaq cırışmağa. Döyüş başlayır və Carol Danny'ni ilk raundda nə ki var şapatlayır. Arada yuxarıya zada qalxıb oradan da qoyur. İlk raund 1-0 Carol'un xeyrinə. Danny'nin üz gözü qanasa da, oyun ikinci raundu başlanan kimi hər şey avtomatik sıfırlanır və ikinci raundda başlayan kimi Carol Danny'ni yenə yotbaş eləyir. Bir də onu deyim ki, burada vurulan hər zərbə realda da hiss edilir. Nəinki zərbə, ümumiyyətlə hər şey. Yəni oyunda realda olduğunuz insansız, sadəcə əlavə gücləriniz var. Elə mən bunu demişdim ki, Carol oppanır çıxır Danny'nin təpəsinə vurmağa başlayır. Sonra yıxılırlar yerə, dığırrana gəlib bu xoşa gəlməyən pozisiyada dayanırlar. Çox çəkmir ki, Carol başlayır Danny'nin marçamur çöpməyə. Danny də ayılır atır Carol üstündən, deyir ala poxunu çıxartdıq. Hər ikisi oyundan çıxıb real dünyaya qayıdır. Danny deyir bu nə idi, nə poxa keçdik. Carol da həmçinin əl üzünü yuyub güzgüdə özünə baxıb şübhələnir ki, birdən izad olaram. Neyse, həmin gün hadisəni unutmağa çalışıb yatırlar. Danny səhərsi günü fikirli-fikirli bir təhər keçirdib, axşam gəlir yenə oturur PlayStation qabağında. Bir də baxır, Carol yenə oyun təklifi göndərib. Dostlar zəngləşir və bir-birlərinə deyirlər ki, bəs dünən axşam ad gündə çox işdik. Narahat olmağa ehtiyac yoxdur, geyzad deyilik. Orada izada utanmaz-utanmaz deyirlər ki, gəl bir komda oynayaq. Amma bu dəfə adam balası kimi. Və aparatlarını taxıb girirlər oyuna. Yuxarıdan fight yazılır, bunlar da pabratski oyuna başlayırdılar ki, hop! Bu dəfə uje söhbət başqa yerə gedib çıxdı. Döyüşüb qutarandan sonra paltarlarını geyinib oturub müzakirə edirlər ki, indi biz gey sayılırıq yoxsa yox. Bu moment kimsə Danny'nin ayağından vurur. Oyundan çıxıb baxır ki, oğlu yuxudan durub su içmək istəyir. Uşağın suyunu verib gedib yıxılıb yatır. Səhər olur, işinə gedir, evdəkilərlə vaxt keçirdir, amma axşam olan kimi qapını daldan bağlayır, gedir yenə girir oyuna. Bu tərəfdən Carol, bu tərəfdən də Danny az qala hər gün bu naməhrəm döyüş oyununu oynayırlar. Və burada vaxt keçirdikcə də normal həyatlarını yaddan çıxarırlar. Uğraşlar elə bir oyunda sevgili olublar. Elə bu hal Danny'nin arvadına da təsir eləyib ki, qadın nəyinsə tərs getdiyindən şübhələnməyə başlayıb və adamla danışıb aralarının niyə bu qədər soyuq olduğunu soruşur. Qadın ikinci uşağı istəyirdi, amma Danny oyun oynamaqdan arvadı ilə heç cürə vaxt keçirdə bilmirdi. Və Danny ailəsini itirəcəyindən qorxub, vəziyyəti daha da korlamadan oyunu qaldırıb qoyur qırağa. Carla da zəng eləyib deyir ki, "Psyday, qutaraq bu geyiyə söhbətləri." İndi də Carla nasrənyası pozulur. Aradan 7 ay keçir və Danny yoldaşı ilə ikinci uşağı gözləməyə başlamışdı. Onlar üçün hər şey əla idi və artıq həyatları normala qayıtmışdı. Ta ki Danny'nin arvadı ərinin ad gününə Carol dəvət eləyənə kimi. Carol da heç tərəddüd eləmədən dostunun ad günündə onların evinə gəlir. Qadın bunları tək buraxan kimi Danny Carol əsəbləşir ki, sənin burada nə işin var? Carol da qayıdıb deyir ki, qardaşım, səndən sonra oyunda hər şeyi yoxladım. Yüksəkdən tutmuş Sub-Zero'ya qədər. Amma sənlə olan temamız ayrıdır. Gəl axırıncı son bir dəfə yenə girək oyuna. Danny razı olmur, amma Carol çıxıb gedəndə axşam saat 12-də oyunda olacağını deyir. Adam gedir uzanır yatmağa, baxır ki saat 12-dir. Təzdən durub qoşur oyunu. Əhəm-böhəmdən sonra Roxy, yəni Carol qayıdıb deyir ki, səni sevirəm. Danny'nin beyni sönür, deyir ala sənin məqsədin nədir? Çıx gəl başı görüşü üz-üzə danışaq. Oyundan çıxıb gəlirlər görüşməyə. Nəysə burada da müzakirələr gedir ki, geydilər, gey deyillər, axırda başlayırlar dalaşmağa. Polis gəlir çıxır bunları aparır bölməyə. Sorğu-sualdan sonra axşam arvad gəlir, kişini çıxardır bölmədən qayıdırlar evlərinə. Yolda da Danny arvadına hər şeyi danışır. Və biz baxırıq ki, Danny ilə arvadın arası hələ də yaxşıdır. Normal həyatlarına davam edirlər. Arvad Danny'ni başa düşüb və ən kritik nöqtədə ayda bir dəfə Carol'la oyuna girməyə icazə verir. Belə dostlar, özünüzə yaxşı baxın.